Heydər Əliyev Fondu tərəfindən Şuşada görkəmli bəstəkar Üzeyir Hacıbəylinin heykəli ucaldılacaq. Hazırda Bakıda Emalxanada heykəlinin hazırlanması prosesi gedir. Abidə Şuşa şəhərinin işğalı zamanı ermənilər tərəfindən dağıdılan heykəlin yerində ucaldılacaq. Yenə abidə bəstəkarın 100 illiyi münasibəti ilə Şuşada ucaldılan və müəllifi heykəltaraş Əhməd Salikov olan bürünc heykəlin surət əsasında yaradılır. Heykəl üzərində işlər 18 sentyabr, dahi bəstəkarın doğum günü və milli musiqi günü ərfəsinə dək başa çatdırılmalıdır.